İsmailli rayonu Qəbələ yolunun üstündə hansı təyyətin sahəmi saxlayır. Bura yol hissəsidir həyətin. Buradan gəlir verəncə bura yoldur və buradan aşağı hissə həyətdir. Bu görünən tikili söküləcək. Sağ tərəfdə görünən bu tikili söküləcək. Bu belə bir həyət yan sahədir. Həyətin içində meyvə ağacları, hap-hamar bir həyətdir. Bir anca təzə qələmlərdir. Gözəl bir həyətdir, hap-hamar həyətdir.